Azərbaycan Sosial Rifah Partiyası illi maliyyə hesabatını Mərkəzi Seçim Komissiyasına təqdim edib. Oxazın məlumatına görə partiya bəyan edib ki, dövlət büdcəsindən 118.518 manat 52 qəpik vəsait alıb. Hesabatda partiyanın xərclərinin 118.586 manat 17 qəpik olduğu göstərilib. Beləliklə ümumi zərər 67 manat 65 qəpik təşkil edib. Qeyd edək ki, Azərbaycan Sosial Rifah Partiyasının sədri keçmiş deputat Hüseyn Kazımlıdır. O 1-ci, 2-ci, 3-cü, 4-cü, 5-ci Çağırış Milli Məclisinin deputatı olub.